Yanlış bəndi müəyyən edin deyir. Çarpaz tozlanan bitkinin çiçəklərində nektar olmaya bilər, olmaya bilər. Məsələn, küləklə tozlananlarda nektar olmaya bilər. Ona görə bu doğrudur. Burada bir problem yoxdur. Sonra erkəkciklər olmaya bilər. Bəli, çarpaz tozlanırsa, məsələn, tutaq ki, çiçək bir cinslidir ki, və yaxud da bitki iki evlidirsə, orada dişi bitkinin üzərində erkəkcik olmaya da bilər. Erkəkciklər və dişiciklər eyni vaxtda yetişməyə bilər. Bəli, bu da düz fikirdir. Əlvan çiçəkləri, çiçək yanlığı olmaya bilər. Əlvan çiçək yanlığı olmaya bilər. Bu da doğru fikirdir. Amma tozlanma çiçək açılmazdan əvvəl baş verə bilər. Bu mümkün deyil. Çünki çiçək açılmazdan əvvəl tozlanma gedirsə, mümkün olmaz ki, bu çarpaz tozlanan bitki olsun. Çünki çarpaz tozlanma üçün mütləq çiçək açılmalıdır ki, başqa bitkinin erkəkçiliyin tozluğu gəlib bu dişiciyin ağzına düşsün. Ona görə doğru cavab kimi biz buradan Y variantını götürəcəyik. İkinci sual. Görürsünüz, üzümün burada bığcığı var. Ümumiyyətcə belə bığcıq formasında gördüksə, bilin ki, bu dırmaşandır. Üzüm bitkisi dayağa bığcığı vasitəsilə birləşir və beləliklə dırmaşır. Deməli, bu da olur dırmaşan gövdəli bitkilərdə. Doğru cavab B variantı olaraq götürürsünüz. Üçüncü sual. Bütün iptidai bitkilərin bir hüceyrə olduğunu söyləmək olarmı? İptidai bitkilər yosunlardır. Mən də yosunların hamısının bir hüceyrə olduğunu söyləyə bilmərəm. Ona görə onların üstündən xətt çəkirəm gedir. Olmaz. Çünki bütün nümunələrdə orqan xeyr bu da deyil. Olmaz çünki müxtəlif formalı taloma malik nümunələrdə mövcuddur. Bəli, doğru cavab buradan da D variantı olaraq götürəcəyik. Gəldik digər sualımıza, yəni dördüncü suala. Vegetativ çoxalmada çiçəkli bitkilərin hansı orqanlarından istifadə olunmur? Vegetativ çoxalma deyir. Demək burada vegetativ orqanlardan istifadə olunacaq, amma generativ orqanlardan istifadə olunmayacaq. Yəni meyvədən, toxumdan, bir də çiçəkdən istifadə olunmaz. 3, 5, 6 cavab Y variantı olur. Beşinci sual. Ulotrix, Chlamydomonada, Laminaria, Spirogyra, Chlorella, Ulva. Neçəsi çoxhüceyrəli yaşıl yosunlara aiddir. Ulodix çoxhüceyrəli yaşıl yosundur. Chlamydomona bir hüceyrəlidir. Laminaria yaşıl deyil. Spirogyra çoxhüceyrəli yaşıl yosundur. Chlorella bir hüceyrəlidir. Ulva çoxhüceyrəli yaşıl yosundur. Ona görə 3 dənəsi çoxhüceyrəli yaşıl yosun olur. Doğru cavabımız B variantı olur. Altıncı sual. Quş mamırından fərqli olaraq yetkin qışı bitkisi hər ikisi çox illikdir. Heç birində mikro sistemi yoxdur. Hər ikisi avtotrofdur. Amma bəli, yetkin qışı bitki kökümsova malikdir. Quş mamırı isə kökümsovu yoxdur. Ona görə cavab olaraq buradan D variantını götürəcəyik. 7-ci sual. Görürsünüz bunun qanadcıqları var. Demək ki, bu külək vasitəsilə tozlanacaq. Bu da itxiyarıdır. Toxumları özü yayacaq. Tozlanma yox, üzr istəyirəm. Yəni bu külək vasitəsilə toxumlarını, meyvəni yayacaq. Bu isə özü yayacaqdır. Demək partlayaraq özü ətrafa yayır serik şəklində. Ona görə küləklə öz-özünə doğru cavabımız buradan Y variantı olacaq. 8-ci sual. Hər birindən 2 ədəd Ulotix və Spirogyra yosunlarında cəmi en sayda hüceyrə var. Cəmi en sayda varsa, zaten burada rəng daşıyan, Ulotixin bütün hamısı rəng daşıyanı var. Spirogyra'nın hamısı da rəng daşıyanı var. Ulotixin isə 2 dənəsi də rəng daşıyan yoxdur. Ona görə hərəsinin 2 ədəd götürünə görə 2 Ulotixin hərəsinin bir hüceyrəsi rəng daşımır. Ona görə burada 2-ni çıxıram. Doğru cavab n çıxılsın 2 eləyəcəkdir. Keçək 9-cu sualımıza. Deməli, yırtcı-şikar münasibət. Tripanozom insan bu parazit sahib münasibətdir. Tülkü dovşan yırtcı-şikar münasibətdir. Bit toyuq parazit sahib münasibətidir. Şir zebr bu da deyək ki, yırtcı-şikar münasibətdir. Yırtcı-şikar münasibətləri burada birinci və üçüncüdür. Ona görə cavab B variantı olacaqdır. 10-cu sual mamırlara aid deyil. Zaten burada birinci mamırlara aid deyil. 2 Sfagnum mamırıdır. 3 mamırlara ait değil. 4 də qutucuğu var. Olan həm dişi var, həm də burada erkek var. Deməli, quş mamırına aiddir. 2 və 4-cünü burada doğru cavab kimi bunlar mamırlara ait olanlardır. Amma 1 ilə 3 isə mamırlara ait olmayan kimi doğru cavab 1-3'ü götürəcəyik. Cavab A variantı olur. Keçək növbəti suala. Çiçəkli bitkinin yarpaq dəricinin müəyyən 400 hüceyrə vardır. Tamam, 400 dənə ümumi yarpağın dəriciyində olan hüceyrə vardır. Burada xlorofila malik olan hüceyrələrin sayı 180-ə bərabərdir. Bu da bərabərdir. Əgər 180 çıxandan sonra
Deməli, buradan düşür 220 dənə də qalır. Deməli, 220 dənə şəffaf olan hüceyrələr olacaqdır. Əgər 220 dənə mənim şəffaf olan hüceyrəm varsa, üstə gəlsin, bir də nəyi soruşur bizdən? Ağızlıqların sayı. Əgər 180 dənə qapayıcı hüceyrə varsa, o demək ki 90 dənə də burada ağızlıq var. Bu da bərabərdir. Cəmi 310 eləyər. Yəni cavabımız A variantı olar. Xorella yosununda olmur deyir. Xorella biz ki hərəkətsizdir. Onun qamçısı olmaz. Doğru cavab D variantı olacaqdır. 13-cü sualımıza keçəyin. 13-cü sual. Qarğıdalı bitkisi haqqında düzgün fikri müəyyən edin. Toxumları düzələrkən öz çəkisi qədər deyil, öz çəkisinin yarısı qədər sudur. Dişi çiçək qrupu süpürgədir, erkək çiçək qrupu süpürgədir. İki evli deyil, bir evli, bir cinslidir. Çox toxumlu quru meyvələrə malik deyil, dən meyvəyə malikdir və təbii ki, bir cinsli çiçəyi var. Ona görə də küləklə çarpaz tozlanır. Doğru cavab Y variantı olur. Quş mamının sporu və Ulotkisinin zoosporu. Qamçılara malikdir. Quş mamırının sporu qamçıya malik olmur. Ona görə bunu ortaq götürə bilmərəm. Ümumiyyətcə belə baxanda qamçılara malikdir Ulotkisinin zoosporu. Bura yazacağam. Qeyri-cinsi çoxalma prosesində iştirak edir. Həm quş mamının sporu, həm də Ulotkisinin zoosporu. İkisi də qeyri-cinsi çoxalmada iştirak edir. Bir hüceyrəlidir. Təbii ki, hər ikisi də bir hüceyrəlidir. Aktiv hərəkət etmə qabiliyyətinə malik deyil. Malik deyilsə quş mamının sporunda qamçı yoxdur. Aktiv hərəkət etmə qabiliyyətinə malik olmur. Deməli, ikisinin yerinə yazıla biləndə biz 2 ilə 3-ü, yəni doğru cavabımızı buradan C variantı götürəcəyik. 15-ci sual. Kəpənəyin fərdi inkişafında yumurtadan bilavasitə əmələ gəlir. Zaten burada bizə bir yumurtadır, 2 isə burada sülfəni verib. Yumurtadan sonra sülfəyə gələcəkdir. Ondan sonra pupa gələcəkdir və artıq pup yetişir, içindən cavan fərd inkişaf edir burada. Bu da yetkin fərddir. Ona görə yumurtadan inkişaf edən sülfə mərhələsidir. Yəni 2-ni götürəcəyik. Doğru cavabımız B variantı olacaqdır. 16-cı sual. Düzgün ifadələri seçin. Sfaqnum mamırı öz kütləsindən təxminən 20-25 dəfə çox su uda bilir. Bəli, sfaqnum mamırı doğrudur. Bunu yazacağıq bura. Hər il 20-30 santimetr yox, 2-3 santimetrdir. Bu səhvdir. İptidai bitkilərin geniş yayılmış iptidai bitki deyil. Sfaqnum mamırı ailə sporlu bitkilərə aiddir. Suyu yarpaq və gövdəsində olan ölü hüceyrə hesabına odur. Bəli, bu da doğru fikirdir. Ona görə cavab 1 və 4 C variantı olur. Reaktiv hərəkət etmə üsulu ilə hərəkət edir. Meduza və kalmarın hərəkəti reaktiv hərəkətlərə aiddir. Ona görə cavab buradan A variantı olacaq. Bioloq binokulla qaratoyuq yuvasındakı balaların davranışını izləyir. Burada artıq müşahidədir. Əgər duyğu orqanımız varsa, gözümüzlə binokla baxıb görürsə, burada söhbət müşahidədən gedir. Ona görə doğru cavab kimi biz Y variantını götürəcəyik. Qanadcıqlara malik meyvələri olan bitkinin meyvə və toxumlar necə yayılır? Əgər bayaq da vurğuladım, qanadcıq varsa, demək ki, bu külək vasitəsilə yayılır. Doğru cavabımız Y variantı olur. Parazit həyat tərzi keçirən canlılar deyil. Parazit həyat tərzi keçirən cəsədiyyənlər parazit deyil. Qotuluq yanəsi parazitdir. Mikoriza parazit deyil. Simbiyoz həyat tərzi keçirdirlər. Birələr parazitdir. Sorucu qurtlar parazitdir. 1 ilə 3 parazit deyil. Ona görə doğru cavab 20-də A variantı olacaqdır. 21-ci sual. Canlı orqanizmlərin xarici və daxili quruluşunu öyrənən elm sahəsi. Canlı orqanizmlərin xarici və daxili quruluşunu öyrənən elm sahəsi təbii ki, bu morfologiya elmidir. Ona görə doğru cavab kimi də biz buradan B variantı olaraq deyəcəyik. 22-ci sual. Soğanaqla çoxala bilir. Soğanaqla çoxala bilir. Burada indi çiçəyi kökümsüzdür. Qaymaq çiçəyi də deyəcəyiz ki, bığcıqlarla çoxalacaqdır. Kartof gövdə yumrusu ilə. Georgen dediniz ki, bu da demək yeraltı şəkil dəyişməklə çoxalacaqdır. Yəni kök yumrusudur. Amma nərgizdə isə deməli deyir ki, bu soğanaqla olur. 23-cü suala baxırıq. Cücərmiş noxud toxumların kütləsi 500 qram. Noxud en qədər öz çəkisi olanda öz çəkisi qədər en qədər də su udur. Toplam 2 en eləyir. O da bərabər olur. 500-ə deməli öz çəkisini də bərabərdir 250-yə. Deməli bu cücərməzdən əvvəl kütləsi 250 qram olmuşdur. 24-cü sual.
Müəyyən sayda xlamidamada yosunlarındakı qamçıların sayı 16-dır. Bir fərdin 2 qamçısı var. Bir fərdin 2 qamçısı varsa, o demək ki 8 dənə burada fərd vardır. 8 fərd varsa, hər fərdin bir xromatoforu var. Demək 8 dənə xromatofor var. Hər fərdin 2 dənə yığılıb asılan vakolu var. Demək 16 dənə yığılıb asılan vakol var. Hər fərdin bir nüvəsi var. Demək 8 dənə də nüvə vardır. Toplam üçünün də birlikdə cəmi nəyə bərabər edir? 32-yə bərabər olmuş olur. 25-ci sual. Həm erkək qıжının protalı, həm də quş mamırının protoneması. Hər ikisi spordan inkişaf edir. Bəli, bu doğru fikirdir. Hər ikisi spordan inkişaf edir. Üzərində mayalanma prosesi gedir. Protan üzərində mayalanma gedər, amma quş mamının üzərində mayalanma getməz. Hər ikisi yaşıldır, xlorofilə malikdir. Üzərlərində ümumiyyətcə spor əmələ gəlməz. Hər ikisi də təbii ki, çox hüceyrəlidir. Bunu götürə bilərik. Deməli, doğru cavabımız buradan 1, 3 və bir də 5 cavabı olur. 26-cı sual. İki qat çiçək yanlıqlı çiçəklərdə olmaya bilər. İki qat çiçək yanlıqlısa, mütləq onun kase yarpağı və ləçəyi olmalıdır. Amma erkəkcik və dişicik olmaya da bilər. Ona görə cavab 1 və 2 cavabını götürəcəyik. 27-ci sual. Burada sfagnon mamırı sporlarla çoxalır. Ona görə A-nı yazırıq bura. Evglena ikiyə bölünməklə çoxalır. B-ni yazıram bura. Qatır qurğu sporlarla çoxalır. C-ni yazıram bura. Hidra tumurcuqlanma ilə çoxalır. D-ni yazıram bura. Bakteriya ikiyə bölünməklə çoxalır. Y-ni yazıram bura. Deməli 1 A, 2, 1 D, 2 B, Y, 3 A, C cavabları olacaqdır buradan da. Tamam, geldik bundan sonra situasiya suallarına. Situasiyada görürsünüz bizə görə nə verir? Verib ki, bəzi bitkilərin bir meyvəsinin əmələ gəlməsində iki qat mayalanmada bilavasitə iştirak edən spermlərin sayı qeyd olunub. Günə baxana 2 spermi, buğdaya da 2 spermi, üzümə 8, lobiyaya 16, turpa 22. Üzüm, zaten burada üzümün meyvə tipi gilə meyvədir. Gilə meyvədir və üzümdə 8 dənə sperm iştirak eləyib. Meyvəsində maksimum toxum sayı 8 sperm iştirak edirsə 4 dənə toxum vardır. Günəbaxan verilib bizə meyvə tipi, toxumca meyvə. Amma bir meyvəsində maksimum toxum sayı 2 dənə sperm iştirak edib. Zaten onsuz da bir toxumludur. Deməli, burada bir dənə də toxum olacaqdır deyəcəyik. Lobiya, lobiya paxla meyvədir. Buna meyvə tipi olaraq yazacağıq paxla meyvə. Və bir meyvəsindəki lobiyaya baxıram. Lobiyada 16 dənə sperm iştirak edib. O demək ki 8 dənə toxumu olacaqdır. Cavabda 8 olaraq yazırıq bura yerinə. Diaqrama əsasən turp bitkisinin bir meyvəsinin turpda deməli 22 sperm iştirak edib. Bir meyvəsinin əmələ gəlməsinə iki qat mayalanmada bilavasitə iştirak edən hüceyrələrinin sayını, zaten 2 sperm iştirak eləyəndə deməli 4 dənə cəmi hüceyrə olmuş olur. O demək ki 22 dənə hüceyrə əgər iştirak eləyibsə, orada 44 dənə də 2 dəfə ondan artıq 44 dənə ümumi hüceyrə olacaq. Çünki bizə göstərir 22 sperm iştirak eləyib. 22 sperm iştirak eləyirsə, deməli 11 dənə yumurta hüceyrə var. 11 dənə mərkəzi hüceyrə var. Yəni cəmi birlikdə 44 eləyəcəkdir. Doğru cavabımız buradan 44 cavabı eləyir. 30-cu sual. Bitkinin diaqramda verilmiş bitkilərdən biri billəpəl. Diaqramda veriləndə buğda billəpəldir. Onu da ona görə adını olaraq yazırıq ki, adı buğdadır. Yarpaq damarlanmasının tipi təbii ki, buğdanın yarpaq damarlanmasına baxanda bu olur paralel damarlanma. Kök sisteminin tipi isə buğdanın kök sistemi də saçaqlı kök sisteminə malikdir deyəcəksiniz. Buyurun. Yani İndi neticeleri grupa yazar. hə yazın qrupa baxaq.